abunə olmağı və bildirişləri açmağı unutmayın. <coughs> Hər kəsə salam dostlar. Mən həm şirkət kimi səptəm və içində oynamağa davam edirik. Daha doğrusu içində inside oyunu davam edir oynamağa və nə oldu? bunu sənə düşməlik idi. Hə, ha, görəsən, so, bunu sənə düşdük. Axırıncı dəfə qaldığımız yer bura idi. Orda sadəcə biraz gözləməli idi. Biraz gözlədik və belə bir yumru şarxının içinə girdik. Daha doğrusu bir adam gəldi, çıxdı, biz də onun şarxını oğurladıq. Və bunun adı, deyəsən, batiska, batiskapdımı, nədirmi, bilmirəm nədir. V obşemdə suyun altında limitsiz qədər durmaq üçün xüsusi aparat və burdan harasa getməyə çalışır bizim oyunçu. Aşağıda görürəm qırılıb keçə bilərik bura elə yoxsa? Yox. Hə, yəqin ki lap yuxarı qalxıb resk aşağı düşmək lazımdır bu belə. Yox. Bəs nə eləyicəyəm? Bunad belə. Buna gəlür. Ha, hə, nə qəşəymiş, ha la. Deməli, kontrola bası saxlayanda bu şarıq qızır nəsbə belə qızırdı bir anlıq və uy, belə buna da la. Belə lokasiyalar olanda ə, xəritələrdə də deyir, location deyirlər buna. Adamı belə vahiməyə salır. Çox maraqlıdır. Siz bir dənə buranın miqyasına baxın. Turbalara baxın. Miqyas ümumiyyətlə burda nədir belə? Və buradan mən çat görürəm, çat görürəmsə deməli ora girməliyik. Amma mən biraz da aşağı düşmək istəyirəm. Bu, bu nə, bu nəhəng tikili nədir belə? Çox kul cool görünür ha, çox kul. Cool. Hə, sırf belə loqeyonlardan ötürür. Sırf belə lokasiyalardan ötürür adam istəyir oynasın oyunları. Davay, davay. Qırdıq, keçdik. Hə, şot super. Biz buraları xarab eləmərik, oran qırmaqla. Nəsə, cəhənnəmə xarab olsun, yə. Bizə nə? Biz bizim missiyamız nədir? Nədən ibarət olduğunu hələ də bilmirəm. Yəni çünki oyunu bitirməmişik, şey ona görə. Bütün bunları niyə eləyirik? Nə üçün eləyirik? Eyni sualı 2 dəfə niyə veririk? Çox babat. Yəni 2-dir oyun və belə möhtəşəm aurası olsun belə, ümumiyyətlə bir atmosferi olsun. Çox gözəl nəticədir. Aha, bu bu tərəf gözə görüm, bu tərəf nədir? Aha, bu rej şeydi. Burdan çıxıb gedə bilərik artıq. Hə? Hə, başa düşdüm. Amma ondan əvvəl buranı qırmaq lazımdı. Buranı boşuna belə qoymayıblar yəqin ki. Qır görüm. Uf, başım ağrdı elə. Bir dənə, bir dənə, bir dənə də gör. Cəmbi də belə yoxlayaq. Aha, deməli oranın deşiriyi prostata. Yəni o boyda deşməyimizin mənası yoxumuş. Prostata oranı deşməli idik və təzədən özümüz üzüb keçməli idik də, yəni buranı. Və salam, bu qədəm qısa imiş, bu qədəm bəsit imiş və bura mən çıxan kimi itlər gələcək elə. Crisado, ay, Crisado. Belə bildim itdi. Burdan hop, davaya qalx yuxarı. Biz yara gəldik, çıxdıq belə bu arada, yəni suyun altı ilə. Bu qədəm Bucur möhtəşəm oyun, amma dəhşət çox sualım var. Ciddəm va, dəhşət çox sualım var bu oyun, bu dünyanın oyunu ilə. Ki bu nədir? Buralar nə baş verir burada? Oy bile, oy bile, oy yok, yok! Yok, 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 yok. Yok, yok! görüm buranı. Aha, maraklı su aldım, maraklı. Aha, aydındı, aydındı. Deməli, bizə sadəcə ə, o baçaqlar gələn vaxtı oradan tullanmaq lazımdır ki, böcəklər gəlib bizi əzməsinlər. Bu qədər bəsdir. Bu qədər bəsdir. Aha, yaxşı, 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 yaxşı. Onda Qatsam qats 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 qatsam qats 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 aldı. Estə vallalulu hey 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 wow. Uf, ölmüşdüm. Ala wow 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 wow. Всё. Всё, yaxşı qurtardıq. Əslində axırıncı dəfə yaxşı qurtardıq sözünü deyəndən sonra yıxıldım, öldüm. Ona görə axıra qədər çataq, ondan sonra deyim yaxşı qurtardıq, yox. Ha, deməli buranı da keçdik. Artıq bura burdan belə eləyək. Ümumiyyətlə bu xəranın qapısıdır belə. Və o nədir orada fonda? Kapsul oxşuyur. Qərbədir. Çox qərbədir. Deməli belə. Bombadır. Ay, göyə qaldırırmış. Orası bir də nə sual o məni niyə göyə qaldırsın? Lazımdırmı ümumiyyətlə məni göyə qaldırmağı? Aha, belə gördüyüm qədər hə lazım imiş məni göyə qaldırmağı. Başa düşdüm. Başa düşdüm. Bu yoxsa başladığımız yerlər deyilmi? Yəni kapsul falan başladığımız yerlər idi də. Aha, control, control bası saxlayısan, hə, dartdıq. Davay. Hop, tulla bizi. Hop. Və alınmad. Maraqlıdır. Öz bu tərəfə çəkə bilərik? Yox, çəkə bilmərik. Canı da biraz qıraqda qalaq, bir az. Yox. Shot, tuğ, əla, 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 əla. Son moment az qalı yığılmadı orada kubik üstündən. Ə, onda mən siz qaldıxaqdı. Burdan davamı elək, görək bu qalaqda nədir və ümumiyyətlə çox superdir burdakı. Bir də baxın siz ətrafa. Atmosferi çox möhtəşəmdir. Köhnəlmiş ərazilər nə baş verir? Bu qədəm sual. Ciddən yanə. Yəni. Aha, indi bu hansı kubik açacaq, atacaq buradan mənə? Çıxart görüm. Aha, bu şeydir, bizim gəmimiz. Qaşşay. Bu bizim gəmidir. Hə? Ona aid elə Ya o mənim fantaziya mıydı, ya orada çox qərbə bir şey var idi. Bəlkə suyun səviyyəsini falan qaldırmaq lazım idi. Biz prosta qaldırmadıq içərdən. Ha, vəs, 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 azca məntiq işlədərək başa düşdüm ki, oradan toplanmaq lazım imiş. Və salam. Yolumuza davam edirik prosta. Bu arada bu şorçuk şorək çox super bir şey də öz aramızda. O möhtəşəm bir şeydir. Bu yəqin ki bunu qrar da yəqin ki. Ha, qırdı, çıxdı, super, əla. Bu da elə bil ki suyun altında qalmış hansı bir mühəndislik mərkəzi idi, nə idi, nəsə belə bir şeydi. Və biz indi bu dəqiqə bu şarekdən istifadə edərək üzürük. Və bu knopkadır. Bunu biz basmalıyıq. Yəni məlum məsələdir ki biz onu basmalıyıq. A, prosta da... Aha, başa düşdüm. Deməli, şarekdən çıxıb basacağığı düyməni prosta düymə nə işə yarayır? Yəni düymənin məqsədi nədir? Onu birinci öyrənmək lazımdır. Aha, buranın qapısını açır böyük ehtimalla. Başqa izah yoxdur məncə. Ətrafda da onsuz da çıxmağa bir yer yoxdur. Yəni nəsə bir şey eləmə ehtiyacı yoxdur. Prosta babo bu düşüb o şareki açmaq e, şarekdən düşüb şişarek dediğimiz sualtı qayıqdan sualtı qayıqdan düşürəm düşürəm gəlirəm orda knopkanı basıram və və Aha, tutaq ki, açdıq buranı. Tutaq ki, buranı açdıq. Nə əsəf elədim mən. Ə belə başa düşdüm ki, belə başa düşdüm ki. Ha, düzdür, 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 başa düşdüm. Şarqi mən birinci o tərəfə keçirməliyəm. Artıq ondan sonra düyməni basmalıyam. Yəni bir növ ora qapı açılır deyə. Əslində məntiqlidir. Mən onu niyə düşünməmişdim bilmirəm. Qapı açılır deyə suyun səviyyəsi aşağı düşür. Və bir növ şarikimiz keçmir oradan. Ağır birinci gəlib şariki keçirməliyik, bax indi durduğu kimi. Birinci şariki keçiririk. Gir çara amıx. Hə, şariki belə keçirdik. Şariki artıq o turbanın üstündən keçərəndən sonra qaydırıq geri gedir düyməni basırıq. Qapa açılır, suyun səviyyəsi yenə düşür. Sakitcə adam kimi şarifimizə minirik. Sadəcə olaraq vaxtdan tez suyun altına düşmək ki, sonra nəfsimiz kəsilməsin, nəfəsimiz. Aha, və. Kah, kah, ala boğuldun, ala boğuldun. Ha, və yaxşı qıtardı. qaçdıq, qaçdıq, qaçdıq. Qaçdıq nə ola, üzlük. Aha, otur görüm Şarikin içinə. Ha, indi əsas sual. Mən Şarika görəsən tullanıb keçməliyəm, yoxsa nə? Ha, bu arada yaxşı yadıma düşdü. Bizim serverin uşaqları demiş Əsasda stansiya demiş. Qaqaşın adını Narbəla qoyuruq. Nərbəla. Bilmirəm niyə Narbəla, Nərbəla. Seyda Xaladelin ustası. Belə, ona görə də bizim Nərbəla Nərbəlanın macəraları davam edir. <laughs> nərbəla. Bu nədir o? Sən nəsən? Bu nədir? What? Bu sən nəsən? Bu nədir belə? indi bunu halında mən suya düşməməliyəm elə? Qızdır bu, prosta adam deyil. Məlum məsələdir, yəni görməsən suyun altında limitsiz dayana bilər. Au! Oh! Nağardınız. Mən bu boyda yaxınlığa hazır değildim. Aha, qıza deməli şış altında tutmaq lazımdır. Oy, biya, nağarda la. Oy, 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 oy. Xanım, mən bu qədəm yaxınlığa hazır değildim. Sen kimsin ya bak şey. Göre buradan. İt kızı it. Koş buradan. Gel saçını kır. Vay. Bez pantof, panyatkasız. Ay çatdıramadım. Kıra buradan. Kıra buradan it et. Kıra buradan derim. Kıra buradan derim it et. Buna bakıyor. Bu da surtuk da. Kıra buradan derim. Yanık. Bizim oğlandan nə nə hissə məndən? Kasıbam mən. Qırıl buradan deyirəm. Qırıl sözünü başa düşürsənsən, ya balıq dilində demək lazımdır sənə qırıl sözünü. Ölələ. Döl qal orada. Zibilin bir zibil. Bütün əsəb elədi. Nə qədən vaxtım aldı, itqızı it. Qadınlar həmişə belədir, bilet vaxtımızı alırlar pastayannı. U, əsəbi rəyləri gözləyirəm. Çox əsəbi rəylər gözləyirəm. Birmənə izah eləsin. O qız nə idi elə suyun içində? Yəni, bla, ne ne bu oyunun hər növbəti dəqiqələrində daha çox sual yaranır. Qız kim idi? Suyun içində yaşayan, nəfəs alan balıq kimi, məni öldürmək istəyən. Vab şey, yəni suyun altında getdiyimiz yer haraydı? İndi bu hara gedirik? Niyə bu qədəm sual yaranır o hər dəqiqədə? Mən boynu niyə daha əvvəl oynamamışam. Çox cooldu də yəni. Aç. Davayı tələ. Tələ, brat. Oh. Oh, oy, qapı. Oy. Sən kimsən? Aha, gücü çatmır qaqaşın. Demə bizə o robot adamlar lazımdır. Robot dediyimiz zombi adamlar. Mən onlara zombi adamlar deyirəm. Biz o maskanı taxıb onları idarə etməliyik. Sadəcə sual, hardadır o maska? Hardadır adamlar? Və biz Hekkatan Muron Galdurov adamları idarə etməliyik. Yoxsa variantlardan biri idimi? Ya, bu nedir? Bu nedir böyle? Burada da adam lazımdı. Burada da güç lazımdı. Fiziki güç. Bu de? Zombiler. Ne oldu? 19 ne? 19 18 Mən bura çıxanda 18 olur. Aha, demə bu 18 dən adam qoymalıyıq. Və o nədir? Çırpan darvazanı. Heç xoşuma gəlmədi ha bu arada. Bura biz 19 dən adam gətirməliyik. Belə başa düşdüyüm qədər. Bir dən adam kənardaydı, gördükdə, yəni bir dən adamı Deməli aşağıdan da adamlar gətirməliyik, yuxarıdan da adamlar gətirməliyik. Bir varioq adam gətirməliyik. Bir varioq dediyimiz 19, 18 da doğrusu.